Ağcabədi rayonunda vətən müharibəsi şəhidlərinin xatirəsi əbədiləşdirilir. Ağcabədi şəhəri və rayonun kəndlərindəki küçələrə şəhidlərin adlarının verilməsinə başlanılıb. Torpaqlarımızın azadlığı uğrunda qəhrəmanca şəhid olan Xəyal Həziyev, Mirəli Hüseynov, Məhəmməd Məmmədov və Həsən Süleymanovun adları Ağcabədi şəhərindəki küçələrə verilərək, həmin yerdə onlar haqqında məlumatın əks olunduğu xatirə lövhələri qoyulub. Biz Ağcabədi şəhərində 6 şəhidin adına küçə verilməsi nəzərdə tutulmuşdur. Onun bugün 4-ünün açılışını elədik sizin iştirakınızla. Bizim həmin bu küçələrin adı verilməklə bərabər biz yaxın bir zamanlarda həmin küçənin asfaltlaşdırılması nəzərdə tutulubdur. Bu küçələr asfaltlaşdırıldıqdan sonra həmin küçənin səkilərinə də yenidən baxılacaqdır və onların səkilər təzələnəcəkdir, olmayan səkilər yenidən salınacaqdır. Həmin adı verilmiş bu şəhidlərin adı verilmiş küçələrin də lövhəsi qoyulmuş həmin ərazi yaxın bir məsafə orada yeni ağaçların, gül çiçəklərinin əkilməsi nəzərdə tutulubdur. Dipçəklərdə güllərin qoyulması bu kimi məsələ diqqətimizdə var ki, yaxın günlərdə bunlar biz həyata keçirəcəyik. Şəhidlərin xatirəsinin əbədiləşdirilməsi mərasimində Ağcabədi rayon ictimaiyyəti və şəhidlərin ailə üzvləri iştirak edərək vətən uğrunda canlarını fəda edən igid oğullarımızı şərəf və ehtiramla andı. Ailə üzvləri bu küçələrin artıq şəhidlərimizin adını daşıyacağından qürurlandıqlarını söylədi. Mən bugünkü gün yoldaşımla çox fəxr eləyirəm ki, şəhidlik zirvəsinə ucaldı. O, Qubadlı rayonun istiqamətində gedən döyüşlərdə şəhid oldu. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm və onunla da fəxr eləyirəm ki, ona da şükür deyirəm ki, şəhidlərimizin qanı yerdə qalmadı. Və küçəmizə də Həsənin adı verildi. Mən bugünkü gün onunla da çox fəxr eləyirəm. Bizim başımız ucaldı. Prezidentimizə çox təşəkkür edirəm. Çox minnətdaram. Dərin təşəkkürlərimi bildirirəm ki, şəhidlərimizə dəyər verir. Onların atasını, anasını qiymətləndirirlər, əziyyətlərini yerdə qoymurlar. Mənim evladım könüllü müharibə getdi. Füzuli, Cəbrayıl, Qubadlı zonalarında iştirak elədi. Qubadlı zonasında da şəhid oldu. Mən fəxr edirəm ki, bugünkü gündə onun adına küçə verilibdi. Mən minnətdarım, mən fəxr edirəm ki, mən Süleymanov Həsən İsmailovun atasıyam. Qardaşımın adı ucalardan gəlir və indi də küçəmizin adı qardaşımın adı ilə səslənir. Qardaşımla fəxr edirəm, yaxşı ki, o mənim qardaşımdır. Ali baş komandamız canı sağ olsun, Qarabağ Azərbaycandır. Qeyd edək ki, vətən müharibəsində Ağcabədi rayonundan 42 nəfər şəhid olub. Yaxın günlərdə şəhərin növbəti küçələrinə şəhid Anar Cəfərov və Məkan Qəhrəmanovun adları veriləcək. Digər şəhidlərin də yaşadıqları kəndlərdə və rayonun digər yaşayış məntəqələrində adlarının əbədiləşdirilməsi nəzərdə tutulub.